Reklamlara da baxdıq, qayıtdıq studiyaya. Bugün biz Şuşanı xatırlayırıq. Şuşa bizim ürəyimizdədir, sadəcə bugün anım günüdür. Axı necə ola bilər ki, Şuşalısız Şuşanı xatırlayaq, hə? Mən Şuşanı görməmişəm. Bura elə bir insan gələcək ki, Şuşada doğulub, orada boya başa çatıb. Kimdir bizim qonağımız? Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Xalq Çalğı Kafedrasının, Xalq Çalğı Alətləri Kafedrasının müdiri Gülağa Zeynalov. Gəlin Gülağa müəllimi qarşılayaq, gəlin. Xoş gəlmişsiniz Gülağa müəllim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Çox sevindim, buyurun keçin, əyləşin. Əsil Şuşalı, mənim üçün maraqlıdır, bax doğrudan da Şuşada doğulub boya başa çatan insanla. Mənə çox maraqlıdır, bax, Qarabağlılar necə salamlaşır, elə belə, Cabir müəllimlə necə salamlaşır, elə adicə qadan alım deyirlər, nə deyirlər onlar? Var, o mütləq var, o sözdə var. Necə çünki deyirlər? O şirinlik deyirlər ona, hə. Yəni, başına dönüm, qadan başına alım. Başına dönüm, qadan alım. Bu ilə vaxt gəlmişsən bunlardan. Bə, niyə demədiniz? Yoxdan hələ ki, sona görə demədim. Amma biz bugün istəyirik ki, belə xoş xatirələrlə biz Şuşamızı yad edək. Siz Şuşalısınız, Şuşada doğulmuşsunuz. Bax, danışın da, Şuşa nə kimi bir cənnət məkandı, mənə çox maraqlıdır. Yəni, Şuşa, mən belə danışım ki, Şuşa Allah-Talanın yaratdığı bir, o siz dediyiniz cənnət məkanlarından biridir. Mikrofonu yaxşı tutun, ay sağ ol. Bu cür, bayaqları Cabir müəllim oxuyurdu, o mahnıların sözlərini mən fikir verdim, həmişə fikir vermişəm. Yəni, orada deyir ki, Şuşada doğar ulduzlar, güya heç arada ulduzlar doğmur, bənzətməyə baxın. Onlardan gözəldir gəlinlər, qızlar. Görün, fikir verin, bənzətmə. Yəni, adi bir sözdə bunu elə qəşə verir, biraz qabarı formadakı, yəni bunu sən biraz artıq sevəsən. Sonra deyir ki, qırmızı koftalı, yaşıl tumanlı. O qırmızı koftalı, yəni lalələrdir, cıdırdın üç müxtəfəsində, yəni o bitən. O yaşıl tumanda o göyotlardır ki, yəni o onu tamamlayır cıdırdın özündə. Və sonra deyir ki, oturub yol üstündə artıq çönür. Yarını gözlər, Şuşada məşhur Ərim Gəldi qayası olub. Ərim Gəldi? Bəli. Ay, əcəb yaxşı qayadır, Ərim Gəldi. Bəli, orada yəni bütün Şuşalar bilirlər. Bu nə ilə əlaqədərdir? Aha. Yəni, kişilər adətən uzaq yol gedirlər, sonra qayıdanda, yəni oranı görmə ehtimalı çox böyük olduğu üçün o qadın uzaqdan onu qaralayıb, bu gələn yəqin ki, mənim yəni, həyat yoldaşım və gedim çay çörəyini hazırlayayım ki, gör necə yaxşı olur, Qulağa müəllim, deyirəm ki, otururlar qayanın üstündə, o Ərim Gəldi, hə? Ərhal da hardan gəldi, bəli, artıq bilinir. Bəli. Getdiyi yoldan qayıtmalıdır, düzdürmü? Çox maraqlıdır, hə? Yəni, Şuşada gör nələr olur. Yəni, bir mahnının açması üçün olan şeyləri aha dedim, amma Şuşanın özün, yəni, əsrarəngi çox gözəl, yəni, bayaqları seçilən təbiətində müəyyən şeylər var. Bayaqları siz söhbət edirdiniz, qulaq asırdım. Məsələn, Şuşanın təbiəti nə ilə seçilir? Aha. Şuşanın təbiəti seçilir, qışı yumşaq olur. Hə? Yəni, qışı yumşaq olur. Bəli. Aha. Orada soyuq şey əl vuranda ilıq olur. Qışda. Amma yayı sərin olur. Hətta. Bunu, yəni, oradan o tərəfə gedirsən, biraz ondan da hündür Laçın dağları var. Amma orada o yoxdur. Ancaq Turşudadır, Şuşadadır. Yəni, bax, hansısa o radiusda olan bir şey, bax, o yerdir. Bəx Cəbir müəllim çox gözəl bir şey dedi ki, Xan Şuşinski harasa gedib dincəlirdi. O hara idi elə, Qulağa müəllim? Səsi deyirdi, orada nə bilim, səsini tənzimləyirdi, havanı durdu. Elə bir, belə desək, necə, o inqalyasiya qəbul edirmiş. O hansı məkan idi o Şuşada? Bu ən məşhur yer ya Cıdırdır, ya İsa bulağıdır. İsa bulağı, mələ gəlir İsa bulağı olar elə, eləmi? Yəni, çünki onların hər ikisi, belədir ki, izdihamla həmişə dolu olurdu. Yəni, orada elə bir qeyradı bir şey yoxdur. Yəni, Cıdırdır ancaq düzənli idi, bir də siz dediyiniz kimi o yaşıl otlar vardı, çox da onun içində olsa xarı bülbül olardı. Bunu görən göz lazım idi, həmişə hamıya görsənmir o. Bayaqlarısı söhbət açıdır. Aha, aha. Amma İsa bulağının meşəsi tamamilə rezonans baxımından, səsin yayılma baxımından. Yəni, orada bütün o məclislər orada getdiyi üçün, yəni, istər xandan qabaq da elə, biz Cabbar Qaryağda onun məclislərlə danışaq orada. Məsələn, orada Allah-u Teala elə bir səs rezonansı yaratmışdı ki,
Yəni istərsəməz orada səs rejissoruna ehtiyac olmayıbdır. Biliyorsun, bütün televiziyalarda səs rejissoru üçün... Qeyri-mümkündür onlarsız, bəli. Yəni ehtiyac var. Bəli, bəli. Amma orada Allah-u Teala o rezonansı belə yaratmışdır. Yəni, bu stolda oturan da oradakını işidirdi, onu da sən işidirdin. Ona görə də musiqi elə bil ki, həməşə sənin yanında çalınırdı. Ona görə də o musiqi məclisləri Şuşada, məhz İstanbulanda təşkil olunur. Aha. Bax, çox maraqlı bir fakt var, mən onu da götürüm. Deyirdilər ki, o vaxtı Şuşada ilə, o vaxtı da ilə son dövrlərə qədər də Azərbaycanlılarla ermənilər bir yerdə yaşadılar da. Hə? Gətdik, dövrü başa çıxartdıq hamısını, gözümüz üstə yerimiz var dedik. Amma məndə maraqlı bir fakt var. Deməli, nədir? Qarabağxanlığı Şuşaya köçəndə Şuşada 162 ailə yaşayırmış. Hamısı da, diqqətli olun, Azərbaycan ailəsi idi. Çox maraqlıdır ki, Şuşanın ən qədim məhəlləsinin adı Təbrizli olub. Eləmi? Təbrizli olub. Deməli, Sovet hakimiyyəti qurulmazdan əvvəl bütün yuxarı qonşular, yaxın daha doğrusu qonşular nədir bu? Türkiyədir, İrandır, Gürcüstan və təbii ki, bütün Azərbaycan bölgələrində toylara məxsusən hardan, məsələ Qarabağdan xanəndələr gedirdi. Bax, o Təbrizli nə demək idi? Niyə Təbrizli, hə? Ən qədim məhlələrdən biri idi. Niyə? Bilirsiniz, bütün o Qarabağın tarixi İranla çox bağlıdır. Aha. O, yəni, Pənaxanın özünü də tarix götürəndə, yəni bunlar hamısı oradan gəlirlər. Aha. Və sonradan gəlib məskunlaşırlar artıq orada. Yəni, o, bax, bu, burayla bağlı olan bir şeydir. Aha, Muğamın özünün yaranması harcadır, yəni İrandadır. İranda, amma bəli, o sonra bəli. Gəlir, bəyəxları siz Seyid Şunskin adını çəkdiniz. Amma Muğamın yaranması Cabbar Qaryağdıoğlu adı ilə bağlıdır. Niyə? Ona görə ki, Muğam həməşə fars dilində oxunub. Bu kişinin böyük reformasıdır ki, o onu farsın dilindən alıb azərbaycanlaşdırıb. Və ondan sonraki sənətkarlar yəni o Muğamı artıq davam elətdiriblər. Əsası Cabbardır. Bax, monitorda görürsünüz Seyid Şunski. Aha, bir dən səsini açıq, zəhmət olmasa. Aha. Cabir müəllim, mən ona görə demirdim, deyirəm də, bax, Seyid Şuşinskini, yox, Cabbar Qaryağdı o, hə, Seyid Şuşinski, hə. Deməli, onu dinləyəndə mən ona görə dedim, elə bir ən sonuncu notdan götürür, baxın, səsi necədir. O yaşda, indiki cavanlar da oradan da gözlərinə su versə, bu yaşda insan görüntüsü ən sonuncu notdan səsini tənzimləyib oxuyur. Siz bayaq nəsə demək istəyirdiniz, dediniz ki, bir belə misra nəsə deyəcəm. Mən deyərdim ki, Qarabağ xanəndələri içində məndən çox Qarabağdan, Şuşadan oxuyan bəlkə də ikinci bir xanəndə ola bilməz. Niyə? Yəni, mən nəsə çox oxuyuram da oradan. Çox oxuyursunuz. Bəli. İstəyirəm ki, Şuşa haqqında... O tərəfdənsiz də ona görə. Yox, ona görə yox, nəsə ola bilsin ki, uşaqlığım ora bağlı olub, yəni o... Nəysə, çəkir məni. Çünki həmi də ki, bugün dəhdli yerimizdir də Qarabağ bizim. Sözsüz ki, yəni, bugün biz hamımız Qarabağlı olmalıyıq. Bəli, əl-ələ verməliyik, inşallah Allahın köməkliyi ilə. İnşallah. Torpağımızı azad edəcəyik Allahın köməkliyi ilə. Şuşa haqqında bir gözəl şeir var, istəyirəm onu. Buyurun, deyin, bəs onu demək istəyirəm, buyurun. Çəkli bərşə yuxum Qan ağlayır can şuşasız, yata bilməz bilirəm məzarında xan şuşasız. Seyidin naləsini eşitməyən ey binava, ağardır saçların anamı seyran şuşasız. Zülmə bak, gözdağımız gözümüz üstündəki qaş, niyə susmur görəsən tar ilə kaman şuşasız. Xəbər elə yağban, şikəst olur şikəstəmiz, səxavətin məzarına çöküptür duman şuşasız. Fəryad et, vahidim oy, arifim oy, qədirim oy, dəştini dəfn elədi dədə Süleyman şuşasız.
Xar olub xarı bülbül Cıdır düzü qan ağlayır Deməyin qabiləsiz Həstə qəzal xanşasız Əzim ağdama Həm şuşuya ey dostlar Həm də ağdama Bizim gözəl Qarabağımıza kəm baxanın Qara gözlərinə ağdama